Biraz çok götürdü abi. Ha. Ma bakayım. Ha. Belki gelip kömeliyesin. Kömeli değilim de. Bu regulovka verme kömeli değil. Ha. Sen canı. Ha. Böyle məharətin var, böyle başın çıxır. Onu işte göster da. İşte da. Eşitmeden abiş ne dedi? Ne dedi ki? Ay abiş dedi ki, mən evden çıxana kadar buraları təmizləməsəz, elə burada qalasınız. Heç moral mənə evdə belə şərt qoymur, ha kişi. Düz, indi arada şərtlərin deyir, mən də çıxıb çöldə yatası olur. Nə xeyrim, ailəmi dağdası döyürəm ki. O da arada olur, da həmiş olmur ki. Ma dəxli yoxdur, götür süpürgəni, mən abış da sən aranda qalası döyürəm. O dirəşi be, bu kişi, mən süpürgəyimi vuram döyürəm, ha. Niyə? Bir də süpürgə ayağıma dəydi. Beş ne misin? Süpürge ayağa değende adamı şerriyirler. Ben bu yaşında şerrenmekten korkuram ya bura. Hemen de korkuram ya. Ulan sen de şerrenmekten korkursan. He yok ya abıştan. Davay tez ile süpürgenin gözü işte. Abış abi olsa gelecek. Onu yeneyim hemen ben korkuram oğlum. Neymiş sen burada? Abış iş değil ya abış. İş değil. Yanmır da. He zarafa değil be. Korktunuz. Ne de he abıştan korkacak mı? Yok korktunuz yok korktunuz. He yok öyle değil öyle zarafa değil. Abış sabah akır. Abış değil. Abış değil. Abış değil. Abış değil. Abış iş değil. Niye çok lan sen? Cahilliğin olsun da sen de. Adamsın. İş değil he iş değil. İşlemir ha. Baharçı çayını itiren kimim? Ben de. İtirdim seni beləcə. Fəsillər baharı gətirən kimi mən səni geriyə qaytarım necə? Suallar içində Maga! O ala qarğanı oradan qov da səsi başıma düşür axı. Birincisi Maga evdə yoxdur. İkincisi maraldım. Bu da üçüncüsü. Fəsillər baharı gətirən kimi mən səni geriyə qaytarım necə? Suallar içində tənha qalmışam. İnşallah ki səni mən də elə itirim bahar çiçəyi kimi. Birincisi sözüm mağaya döz sənədir. İkincisi sən öləsən keçərəm ora tiftiklərini yolaram. Üçüncüsün demirəm abrıma sığınıram. Dilbər xanım, məncə siz başınızı atın, yatın, ey salamatı. Eləmin ki, mən burada konsert verim. Aa, bərk. Əsl konsert mən ora gələndə olacaq, Maral xanım. Əşi, onsuz da hər gün maqanət sizin konsertdə əvizə qulaq asırıq da. Qəşək, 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 qəşək. Əla, əla. İndi mən gəlirəm ora, görəsən konsert nətər olur. Gözlə, sənə pulsuz stand-up göstərəcəm, Nə bilim, nə bilim, nə bilim. Bəlkə də qəlbi daşımış, nə bilim, nə bilim, nə bilim. İndi bilərsən, bura gəl. Mələk, sən niyə yemək yemirsən? Nə olub? Nəsə belə iştahım yoxdur. Ay qız. Sən bilən bütün çörəyin içində kalbasa ilə dolmanı qarışdırıb yiyən adamsan. Abış sənin əlindən bütün yeməkləri soyucudan götürüb bizim otağın şkafında gizlədib. Mən də deyirəm axı, yeməklərin eyni hiss eləyirəm, amma axtarım tapa bilmirəm. Mənə bax, yemək məsələsi həll olunandı. Sən mənə də görüm, sənin iştahın niyə yoxdur? Zəmanə bacı, nəsə alması görməyəndə iştahın kəsilir. Ay qız, almaz gecə saat 2-də bizim evdən gedib. Getdiyi cəmi 6-7 saatdır. Sən bunu bu qədər sevirsən ki, ya. Bir dəqiqə görməyəndə iştahın küsür. Elə demək, Zəmanə bacı. Bu mənim qara panteramdır. Qız, ona pantera çıxar. Düzdür, mən qaynımı çox sevirəm, amma ondan olsa-olsa qara pişik çıxar. O deyə, pantera bu deyə, naril deyən şir. Nərildiyə, nərildiyə gəlir. Yaxşı, yaxşı. Deyib-deyib xarab eləyəsən sənə, yemirəm. Bir dəqiqə deyən, görməyək. Bəy, yemək qalıb şey. Mələyin qabına yemək qalıb bizə. Mələyin iştahı yoxdur. Niyə? Deyir ki, almazı görməmişəm. Bax, nə yaxşı, şad xəbər oldu ki. Daha almaza deyərəm, gec-gec gələr bura. Yaxşı, daha buş qardaş. Güya da güya almaza görə belə edirsən də sən, hə? Qara pantı.
deyirəm. Adını dəyişib. Buyur, qardaşıma təzə adı verin. Mimə. Bibi gəl. Hayda. Buraya yoxuda. Bütün ölü qovumun hamısı mənim yoxumdaydılar. Hamısı uşağa deyirdilər. Başım şişdiş, biri də yadımda qalmadı. Ay, gəl. Ay, Bibi gəl, Bibi. Bibi. Qovum, Bibi, basa. Bibi. Bu neydi ha? Oo. Bütün ölü qohumlar hamısı yuxumdaydı. Hamısı uşaq adı qoyurdular. Heç birinin adı yadında qalmadı. Basa bas. Hə deyirəm, bir gəl. Yox. Gəl uşağa təcil adı qoyduram. Təcilə yoxsa bu ölü qohumları mənim yuxumdan əl çəkmək. Ay çamış. Çəmiş. Ay çamış. Çamış sen de ne be? Çamış. Bu hanı? Yəqin yazdı ki, uşağı aparıb hava almağa. Puy, uşağı oradadır ki. Ay, bəlkə bu bizi atıb astır yoxuna gedib yenə. Yox, getməz, öz başınadır. Onun başına bir oyun açaram ki, astırxanın yolunu unudar. Bu neydi ha? Neydi haa? O axırıncı bibi az qaldı mənə axılasını. Yekə oğlansan, adamsan, adamlığın olsun. Bayaqdan abış gəlir deyib, 5 dəfə bizlə məzələmsən, yəsən. Sən canə, abışdan siz belə qorxursunuz. Abışdan qorxmayan var ki, söz danışdı da, xosu abışın qorxusundan qaçıb getmədi burdan. Bəli. Dermantin. Bəli. Abışın qorxusundan evin satıb köçüb getmədi burdan. Hə, narahat olmayın, mən buradayam, qorxmayın işlədim. Buradayam deyirəm. Sənə almaz, 1-2 ay vaxtı. 1-2 aydan sonra bura. Sən abışın iyindən qorxudun, zəhrim var ağrı. İyindən qorxub qaçasın burdan. Yaxşı, onda mən gedim abışı çağırım gəlsin. Nəyədir, yaxşıdır, yeşə adamsan, bir yeşə oğlansa söhbət elə deyək burda. Buyur, aşım sən, elə sən. Zarafat edir. Gedirəm ürəyimin yanına. Ürəyim deyəndə? Vay, mələk. Get, birdən ürəyin sıxılar orada, almaz, get. Ay, vaqa, onsuz da mən o görməyəndə ürəyim sıxılır da. Yaxşı, lağ eləmə. Gedim, vaqa, bu Dilbər bacını ki qaçırtmışdılar, ha? Bu axırın olur. Ənə, qaçırtmaq. Yalandan deyir qaçırtmaq, Dilbərə qaçırtmaq olar. Özü yalandan elə deyib ki, görsün biz bunu axtaracaq, yoxsa yox. Həəə, elə onda abış düz deyirmiş də. Dilbər bacı qaçmaq olar. Abış deyir ki, o özü adam. Dilbər tanımırsınız siz. Yaxşı oldu, işimizi görürüz. Get, yaxşı ol. Sağ salama. Deyirəm, ay, cəmat yarıydı. Gəlir havayı yeyir, içir. Uzanır, durur, oturur, sevdiyinlə dərdləşir, gecə saat 1-2 çıxır gedir evin eşiyinə. Yaxşı deyir. Güya biz nə qayrəşəcəm ki? Nə qayrəşəcək? Elə biz də burada qalırıq, yeyirik, içirik, havaya qalırıq da. Sevdiyimizlə dərdləşirik, gecə saat 1-2-də də yıxılıb yatırıq. Düzdür, darada Dilbərlə qırışmalar olur, o da həyatın şirinlikləridir. Hədiyə, maqama bax, sən döldün deyən ki, otağın birin 150 manatdan alıb qalıram. Anın azlar olsun. Yaxşı, çərənləmə, boş-boş danışma. Götür buraları təmizləyək, abış harada olsa gələcək. Öldürü bey, işləmək lazımdır. İşləmək var, mən işləyə bilirəm. İşləmək lazımdır. Farmazonluq eləmə. Hara götürsən, az? Ay, imkan vermir, rahat nəfəs alım da. Deməli, mən olanda rahat nəfəs ala bilmirsən. Belə nəfəs alamırsansa, qardaşıma deyim, aparsın qoysun sənin dədənin xarabasına. Nə qədəsirsən, nəfəs al.
Aa, belə istəyirsən özünüz gedə bilərsiniz. Mən Ermin yanında çox rahatam, sizin yanınızda nə rahatam? Mən nə rahatam, qardaşıma görə, sənə görə yox. Bir səhv eləyim səni alıb. Başa düşmədim. Bak görsən, uşa başa da düşmürsən. Mən hər şeyi başa düşürəm, amma siz dediklərinizi başa düşmürəm. Mən sənə başa salaram. Ayda, bezdimə söz güləşdirməkdən. Az güləşəmirsən, güləşmə də. Ha, çox güldük sizə. Az sən mənə siz deyə baba şeylər dedin ha. Az, hara gedirsən? Mən hələ sözümü bitirməmişəm. Az. Acaman, bu qara fantera ilə ağayı tutsaqdı, nə söhbət edir orada? Da dəyma da, nə işim var, cabandılar. Onlar indi cicili-micili vaxtlardır. Ürəyin nəsə istəyir, ürəyim. Bax, nəsə istəyirsənsə denən almaz həll eləsin. Yoo, bala ürəyim heç nə istəmir. Elə səninlə söhbət eləyəndə mən doyuram. Ay, yaxşı da, acaba bilmirəm sizi anlatmayaq da. Sən söhbətlə doyan deyil, sən axı. Nə istəyirsən, de ürəyim. Açığı ürəyim toyuq qızartması istəyir. Can, toyuq qızartması istəyir, deməli almaz onu həll eləməlidir. Get alım, can. Gəl. Salam Eləcim. Velosipedə yaraşır elə. Abış, Cəmşid hanı? Cəmşidi mağa ilə göndərmişəm tövlənin qabağına. İş görürlər. Şey, işin yeridir. Nə oldu? Ay, inan, beycə sabaha kimi yatmamışam, Abuşulya. Deməli, nə qədər ki mənim ölmüş qohumlarım var, hamısı gizlər mənim yuxumu, məni narahat elətdir. Vay, vay, sən istəyirlər də yəqin. Yox, mən istəmirlər. Niyə, nədir? Bu uşağa ki, ad qoymamışıq. Cəmşid heç tərpənmirdi, ona görə gəlin, məni narahat elirlər. Nə olar, qadınla, Abuşulya, bir dənə atlap uşağa qoyaq, keçsin, gitsin də, uşağın adı olsun. Yaxşı, narahat olma, bir şey pişirəşərik. Bu nədir qız, mənim ərimə ad qoymuşsan Abuşulya? Qutardı, içdi, qutardı, yadına düşdü ad. Hə, hamısını. Ta burada yox ki, sabah günü. Cana yığıblar hemen bunlar. Ayə, bacana, mən içəri təmizlədim, buxardım. Sən hələ burada qurdalanırsın, hə, bir işlə məşğul oldun, hə? Nə otursan burada? Nə iş görürüm, ha, Cəmşid? Ta sən işləyirsən, da sən. Sən öl hamısını abişə deyəcəm. Darıxma. Bax, mən abış tutaq ki, gördün. Hə. Mənim barədə nə deyəsən? Sənin barəndə? Bax, maqa, deyəcəm ki, abış qaqa, bu maqa heç bir iş görmür. Bütün günü oturur, qurdalanır, boş-boş işlərlə məşğul olur. Bekar-bekar veyil-veyil gəzir, sözə qulaq asmır. Nə vaxt baxırsan telefonda mahniyə qulaq asır. Deyəcəm bir də abış qaqa, sən qadan alın. Əgər imkan varsa, bu işləri böləndə məni səndən salmasın. Sən dedin, o da inandı, hə? İnanmır, hə? Əlbəttə inanacaq. Sənə xəbərim var ki, abış, yeganə insandır ki, mənə inanır. Dedim də, nə desəm, hamısına inanır. Ona görə ki, mən bu evdə, bu həyətdə nə olur, nə hadisə baş verir, nə söz söhbət olur, hamısını dəqiq çatdırıram. Bir dənə oyan-buyan ola bilməz. Nə var, onu da cəb deyirəm. Oppa! Aaa! Hədə? Deməli, bu evdə köstəbək sən imişsən, hə, Cəmşid? Köstəbək nədə? Köstəbək niyə olamayın? Bu? Halal olsun sənə. Halal olsun, Cəmşid. Mən də hamıya deyəcəm ki, sən köstəbəksən. Hə, məqam, mənə qınamayın, başa qədəm. Nə? Mən bilirsən ki, mən ağzımda söz saxlaya bilmirəm. Nə qarım, özümün anasını döv. Bu? Buna bax, iki kişisən, ayıb də, hamıya deyəcəksən, köstəbəksən. Hə, mən sana bacanaq deyirəm, bacanaq. Bacanaq, ay, sən əgər bu bacanaq sözünün mənasını qanmırsansa, mən sana nə deyim, ay, işləməyəsən deyə gedib bacanağını bagaja qoyma, ay, dərk elə, qan. Sən belə yaman qanırsan, axı, Cəmşid. Yox, qanmıram, ha. Cəmşid? Ha, Cəmşid yox, bacanaq, bacanaq. Ay, yaxşı, ay, köstəpək bacanaq. Bu
bacanaq sözünün mənası nədir? Hı? Hə, izah edeyim da sağ ol. Maqa, bu bacanaq nə deməkdir? Bu iki bacının ərləri bir-birinə bacanaq olubdur, qohum olub. Bildin? İndi bu, biz bacanaq. Əgər sən bunu başa düşmürsən, dərk eləmirsənsə, maqa, mənim da sağ sözüm yoxdur. İndi mən sənə bir söz deyim. Deyin. Ay köstəbəy bacanaq, 10 dəqiqə vaxtım var. 10 dəqiqəyə Cəmşid, bu tövləni tərtəmiz təmizləməsən, mən də hamıya sənin kim olduğunu deyəcəm. Bilirsən də Dilbər bilsən o olacaq Cəmşid. Dilbər, Dilbər. Sən adam bilirdim, buna bax, qoxumun bagaja qor, yaxşı. Sən məndən də 5 metr köstəbəysən, uca çaxdın. İşləyirəm də, işləyirəm, işləyirəm. Davay. Süpürcəmi mənə verin görüm, işləyirəm. O tərəfə dur, o tərəfə dur. Stolu o tərəfə apar. Köstəbəyə bax. Dava, yaxşı-yaxşı, yerdə bir dənə də çöp qalmasın. Mən buna ürəyim yarır, buna bacanaq deyəm. Dava, hər kişi azdan işte. Maşin gəlir, siqnal verir, didit. Maşin gəlir, siqnal verir, didit. Almazım, biz belə çox oturacaq. Nəsə işim var, getmək istəyirsən? Yuuu, heç yeri getmirəm. Bax, deyirəm ha, əgər işim varsa getmək istəyirsənsə, mənə deyə, narahat olma. Yuuu, almazım. Ay, can. Almazım, mənə düzünü dey. Düzünü deyəcəm. Deyirəm. Deyirəm də, bilim ki, alırdı. Demişəm də, demişəm ki, bir dəfə ailəli olmuşam, bir dənə də oğlum var. Bə səndən gizlətməmişəm ki, mən bunu. Ayda, mən onu soruşmuram, Yəni, deyirəm ki, mən çox gözləyəcəm səni. Çox niyə gözləyirsən ki, tələsmə, birinci bir elçilik olsun, üzüyü təqaq, ondan sonra evlənərik. Ayda, yenə temanı tutmadıyım. Hə, nəyi? Almaz, bayaq məndən nə soruşdun, hə? Mən soruşdum, nə soruşmuşam ki? Dedin ki, ürəyin nə istəyir? Mən nə dedim? Dedim ki, ürəyim toyuq qızartması istəyir. İndi soruşuram ki, bu toyuq bugün qızaracaq ya, yox. Bu dəqiqə bax, soyuducudan götürərəm bir dənə, toyuq pişirərik. Ay, açma. Orada toyuq yoxdur. Sən haradan bilirsən, yox? Çünki hər axşam soyuducunu mən təmizləyirəm. Hə, ona görə bilirsən, hə? Onda cəbəli eləyək, mələyim. Gedim, qardaşımın həyətindən toyuğu oğurluyum. Gətirim onu, verim sənə. Onu qəşək, üyüt, deyid, neynir sənə pişir, ye. Qardaşımın bütün malı, mülkü sənə qurbandır. Ha, sən yeməlisən də mənim qardaşımın malını kim yeməlidir ki başqa? Almazım, qətən işi eləməyin. Özü gedəcəksən, bu toyuğu tutacaqsan, sonra bunun tüklərini təmizləmək var. Qaynatmaq var, qızartmaq var, nə qədər vaxt gedəcək. Ondansa gəl belə eləyək, sən yumurta uğurla. Yumurta? Onda sən heç kimə demə, sakit dur. Mən gedirəm hinə. Hinlə qardaşımın o toyuqlarının nə qədər yumurtası var, hamısını oğurlayıram. Gətirəm burada, bıraq qılazoqda zat elə, sən ye. Qardaşımın malı da, canı da sənə qurban olsun. Almazım. Cəm. Bax, ay Zeyran bacı. Mən səni yaxşı başa düşürəm. Uşaq günü gündən böyüyür, hələ adı qoyulmayıb. Amma bir şey var da. Sən deyən adı Cəmşid bəyənmir, Cəmşid deyən adı sən bəyənmirsən. Tün günü qırğındasız. Ona görə də ailə işinə biz qarışa bilmərik. Başa düşdün əzəm. Bütün günü burada yatıb durub qalıb, bir-birim nə istəyirdi, bu mələtdə nə görüb? Ay, qurban olum, ay, Abuşulya qardaş. Bax, sən deyirsən ki... Olsun abiş, Abuşulya məllim. Bax, sən deyirsən ki, mən qarışmayayım, o qarışmır. O qarışmasın, bu qarışmaz. Bə kim qarışsın? İnan, yuxumu qarışdırmaqdan ölmüşəm. Mən sənə başa düşdüm, sən nə mənə başa düşdün? Evin kişisi qərar verməlidir, başa düşürsən? Bir dəqiqə dayan. Evin kişisi zat nədirsə, özür dilənə dinlən. Mən Cəmşid edəcəm, o mənlə razılaşan kişi. Mənim ağlıma bir dənə yaxşı fikir gəldi. Deyirəm ki, gəlin uşağın adını müasir ad qoyay. Olsun, olsun. Məsələn, Cem olsun. Cem. Elə bir ki, həm sən deyən olsun Ceyran, həm də Cəmşid deyən. Necədir? Cim? Hə? Cim nə da? Adaqlım burada olmasan, sən yaxşı cimli bir söz deyəm. Cim nə da? Yox, bir Pavitla. Adı mən uşaq doğuram ki, adını Pavitla Cim qoya. Bax, bax, Pavitla bir dənə dərsin oxu. Pavitla o stulura qoy. Pavitla bunu gətir, bura qoy. Ax, sən niyə hesablaşırsan, Ceyran?
Mən nə dedim ki? Bax hələ, elə bir dənə ad seçmişəm ki, səndən, yəni Ceyranla Cəmşirin adının birləşməsi də qarışığı o da Cem. İstəmirəm, bu Cem istəmirəm. Qızlar ərarvat ikisi bir ağıldadır. Sən baş qoşma, özümüzə yorum. Cem, təsəbbür edin. Narahat olma, Cem zat qoymuruq, rahat ol. Bilirsən, nə inirik? Hamını yığıram bura, hamıdan fikirlərini öyrənirik. Axırda nə qərara gəlsək, o adı da qoyuruq uşaq. Rahatsan, bu işi həll eləyəcəm, narahat olma. Abış ilə məllim. Abış. Abış məllim, elə bil ki, mən ölmüşəm, Cəmşidi yerdə götürürsən. Sən ölmüşsən, Cəmşidi götürürəm yerinə. Tezliklə, tezliklə. Sən narahat olma. Cümləni biraz elə bir başla. Yox, bunda olur elə şeylər, deyil mi? Nə mən arvaçısı bir ağabadır. Asbara, az sənlə də öləm. Həyəti bir yaxdan 5 quruq fırlanmışam. Az saymırsan məni, mənə hay vermirsən sən. Şşş, Dilbər xanım, birincisi xahiş ilə danışığımıza sərhədi qoyaq. İkinci sabah nə var, nə istəyirsin məndən? Az nə istəyəcəm səndən bu evdən çıxıb getməyini? Belə onu görməyəcəksiniz, bu da 3. Az mənə nömrə gəlməyir, sən öləsən. Sən bilirsən neyinyərəm mən. Ay, səhər-səhər bir sahada makyajı bir çətinliklə eləyib. Axşam-axşam onu bir dəqiqə silən iki varlıq. Nə olub yenə, niyə dalaşırsınız? Sən can, çox vaxtın gedib onu fikirləşməyə. Bu üzünlə. Dilbər. Yaxşı deyiblər ki, uşaq-muşağa öyüd nəsəyət yox, nümunələr lazımdır. Bu da təzə çıxdı Dilbər. Deyirəm ki, bu qocaların da məsləhəti qış günəşi kimi deyəm aqa. İşıqlandırır, amma isitmir. Takışdan bir-bir. Az, futbol oynamırıq, şotu deyirsən. Mən qalmışam ikinizin arasında, deyirəm, ara. Bəcə görəsiniz ki, mən asmışam, özüm yeyim. Ay, sağ ol. Bəlkə də bu işin xeyrinə olardı. Nə, özüm asmışam. Assaydın, bir nəfər də cəhənnəm olub gedərdi, dədəsin xarabasına. Ay, yaxşı da, yaxşı. Dilbər, söhbəti fırladın, söhbəti dəyişin, köstəpək gəlir. Gəlirik, yaxşı, gəlirik, gəlir. Nəsə problem var? Ay, yox, nə problem, səndə ki, hər şey zordur, hər şey əladır, sakitdirlər. Sən də sakitləşdin? Yox. Cəmşid, tutaq ki, problem var. Sən problem həll eləyənsən. Yox, Dilbər bacı, mən kiməm ki, problem həll eləyəm, mən heç kimə. Buz gəlmişəm ki, abış suroşlu bizi çağırır. Sattın həmən 2 dəqiqəyə, ha? Yox, hamımızı çağırır. Niyə? Nə bilim ki, dək ürək niyə çağırır da? Çağırır. Siz gedin. Hara? Siz gedin, mənim maralına yarımçıq qalan söhbət. Nə söhbət? Dilbər, bəs yoxa gedin, hamımızı çağırır. Gəl, gəl. Deyirəm, sən get, maral da olsun. Yox, hamımız gedirik, babı çağırır, hara? Hara tütünlüyüb aparırsan? Tütünləmirəm, ötü gedin, ona bax. Bax, bir dən deyən. Yox, hara deyənir. Yemədik ki, arvadına. Gedin, orada söhbət edərik də. Mən burada gedirik. Nə deyəcək, dediyimi demirsən. Canmış olsun. Qardaşımın nəyi var, nəyi hamısı sənə qurbandır. Biraz, bir nə yağ azdım. Bu nətər yağ azdır? 4 dənə qlazoka, bir paçka yağ vurmuşam. Bir paçka? Mən özümə belə yemək hazırlayandım, 2 paçka yağ dökürəm. Ay, dədən var, sən rasxot səni. Bu, biz evlənəndən sonra sən belə eləsən, sən mən bankrut eləyəz səni. Yox, o sənə elə gəlir. Mən elə indi də ekonomcılam, hə? Evlənərik baxarsan. Durdun, bu xeyir işi nə vaxta planlaşdırırsan, almazım. Xeyir işi, istəyirəm haradasa bir 2-3 həftəyə nişan eləyim. Gec deyil, çaşdımı yəni gec deyil? Yox da, indi bu nişandı da, elə bil ki, bir dənə barmağıma üzüyü təxəcəm, asan şeydir. Dara. Almazım. Ay. Zulan oğlum. Bir söz deyim sənə. Deyim. Mən uşayım. Sən bir sizdədirəm. Deyirlər, böyük məhəbbət çiçik qığılcımlardan doğur. Sənin dərdindən dəli divanəyəm, mənim mələyim. Bir də deyirlər ki, bütün aşiqlər divanədir, amma bütün divanələr aşiq deyil. Oxay, oxay. Kopya Şahruxan kimi danışırsan, ay mənim ciyərim. Ay, ciyər deyil mi?
Niye? Çünkü yüreğim ciğer istedi. Ay burada yani söz demiyorum. Yumurta, yumurta bir ye. Ha, dincel açı. Demeli böyle. Sizi buraya yıkmakta məqsədim odur ki. Sizden adam olmayıp olmayacak da. Uzak gören adamsın. Ayso, senden adam olmayacak. Ha, imkan ver sözümü deyim de. Sen o danışan ağac dəlinə niye fikir verirsen? Sözümü de abur. Çok sağ ol Dilber bacı. Sen həmişə mənə qarşı diqqətçil olmuşsan. Var ol. Yaman da. Mara Levil ağzının altında nəsə dedin ha. Yox, Dilber heç etmədi. Boğazı qıcıqlandı. Qıcıqlanar da. Mən özüm də marala qıcıqlanıram. Bir icazə verin görə avuş nə deyir də. Uzun sözü qısası. Belə mənim oğlumun adı yoxdur, ona ad girəşin, ad qoyaq. Avuş, bayaqdan elə bunu demək istəyirdin bizə. Ya, imkan verirsiniz ki, hə, onu demək istəyirdim. Uşaq günü gündən böyüyür, ona ad qoymaq lazımdır. Atası ilə anası ad tapa bilmirlər. Ya, niyə tapmamışıq, tapmışıq da. Ha, bilirəm nətər tapmışsan, ay Cəmşir. Sən tapdığın adları Ceyran bacı hamısını bir-biri mənə dedi. Ay Cəmşid, o adı uşağa qoysan, uşaq böyüyüb gələcəkdə sizi məhkəməyə verər. Təzminat istəyər, başa düşürsən? Niyə elə deyirsən, atamın adıdır onun? Ben bildim də, atonun adıdır. Mənim də yadımdadır. O vaxt o ada görə atom babamı məhkəməyə vermişdi. Yadından çıxır. Abiş, yaxşı, yaxşı. Mənim ailə tərkibatıma qarışma. Məncə belə eləyək, uşağı gətirək, bir yüzünə baxaq. Peki, ağlımıza nəsə gəldi? Məncə lazım döyülük. Gətirim də, uşağı gətirim. Mən bilirəm, o cev gətirəməyəcək, yaratmayacaq. Gedim, kömək eləyim ona. Elə gecir ağzıma. Azməlik, az bunların oğluna ad axtarı. Bəlkə bir variant deyəsən sən də. Giriblər onu. Dilber bacı, mənim dilimdə yalnız bir adı var. Hə? O da almazdı. Gördünüz, eşitdiniz, eşitdiniz. Sağ ol. Yaxşı, onları sonraya saxlayın. Bir ad fikirləşin, görə uşağa nə ad qoyuruq. Mınlara, mınlara, mınlara. Pantera ilə kərkədan. Sevirlər bir-birin. Özə qoşalaşandan patvit geyirlər. Allah bax. Baldız serialı reklamlardan sonra davam edir. Az. Ceri, ma bax. Baxıram, ha, bax. Bu yuxuda qohu məğrəbələrində yığıb bura gətirməyən bəs deyil. Nədir bu cəmatı yığmışsan bura, uşağa ad qoyuruq? Ayə, gördün, səndən bir səs soraq çıxmır, səndən bir hərəkət yoxdur. Mən niyə getdim, Abşur Liyya müraciət elədim. Kimə? Abşur Liyya. Az o, Abş sənin üçün dövlət idarəsində gedib buna müraciət edirsən. Yeri getdirən ki, fikrimizi dəyişdik, lazımdır. Özümüz birtəhər bir ad qoyacaq. Cəmşid. Sağ söz deyirəm, ha. O uşağa böyünlərim ad qoyulacaq, vəssalam. Su. Niyə tələsirsən ki? Hə, tələsirsə elə də, uşaq günə boğdur, və? Az qalır maddəsi qayb olma, əpək veriyim. Ceri, az, ma adı mənim sünnət toyumda qoyublar. Az, mən hələ də öz adıma öyrəşənməmişəm, ha. Məni arxadan reska çağıranda çaşıb qalıram, bilmirəm, məni çağırlar, yoxsa isə çörüb baxdıram da olaraq. Mən istəmirəm ki, mən uşağımı çağıranda öz adını bilməsin, anasını saymasın buna görə. Qışqırma, ha, üstümə qışqırma. Əlləri qışqırı, əlləri qışqırı, sarı-sarı bir əlvurum çıxırmışsın. Qışqırmışsın, yavaşla, uşaq yatıyor. Hə, sözün deyirəm. O, indidən məni saymır. Nədər saymır? Niyə? O gün almışam qucağıma, yerliyirəm. Yerlidir. Bu dostunun toyunda babat içən adamlar kimi qustu üstümə. Hey, qısı-qısıdır uşaqdır, nağarsın, uşaq seçməyib, uşaqdır. Hə? Yine paça-paça oldu. Ha, məni əsəbləşdir. Nə uşaq, ha, uşaqdır. Bununla o dəfə oynayırıq. Hə. Atabalı oynayırıq. Hə, oynayın da atabalı oynamalısınız da. Az qulağımın dibinə nə təbirin qoydusa, gözümdən elə bir 220 voltluq tok vurdu. Ha, işıqlar hamısı zamkanerədə evdə. Bir uşaq. Babacamış, sən belə-belə sözlərlə məni yolundan azdıra bilməzsin. Eləmək üçün başım pozulsun. Rubinli qımı çəkib ikinci Fazlıya, səni atıb ağa pəncərədən, bildin? Mən gedirəm, mən gedirəm. A, yaxşı o, sağ salamat, lazımı danı da su da atıb. Otdan yatmış o ki. Bir qadana, bir ərənə də qulaq astan, ha? Qulaq astıram, de. De, nə təklifim var, nə adım, de. Ha, elə reski dedin ki, nə deyəcəm, o da yadına çıxdı. Ona görə də mən Abşulliyə müraciət eləmişəm. Yadına düşəndə uşaq da götürüb gələrsən alınca. Mən nə deyəcəkdim o?
çip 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 çip. Çipa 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 çipa. Almazım. Sen niye bizim nişan gününü hamiye demedin ki? Vay görmür sen başları karışıkydı da. Hem de ben deseydim 2 saat evlilikten danışacaklar. Ben de seninle vakit geçirmek istedim de ona göre. Ay sen necə də romantiksən. Birazdan beri elə mənə o vaxtdan elə romantik almaz deyirlər də. Sən başqa qızlara da romantik sözlər deyirdin ki. Hadi, mənim işdən gücdən vaxtım olub ki, haradasa gedim qız görüm. Sənin bu işgüzar olmağın almazım. Mənim çox xoşuma gəlir. Mən elə əvvəldən işgüzar adam. Bütün ailəyə mən baxmışam. İnanırsan bütün nəslimiz mənə başıma and içirir. Bəs onda abuş niyə deyir ki, almazın işlə arası yoxdur. Elə ancaq gəlib pul alır gedir. Öz də gör kimdir be, abuş. Abuş nə bilir iş nədir? Nə vaxtdan abuş iş bilir? Nə bilim deyir də. Mən abuşə elə bir söz gəlişi dedim ha. Abişi söz gəlişi dedi. Bı, nə də, nə də, əmsinə oxşamış, nə istəyirsən? Ata, velosipedi ha, tapamıram. Bı, nə velosipedi? İşim gücüm var, getməliyə velosipedi, nə edirsən, hə? Ay, almaz, niyə qəlbini qırırsan, yerini de də. Hədə uşaq zatdır, bütün günü velosipedi sürür. Sənin əlindən imkan olur ki. Yaxşı, yaxşı, gedə deyin, evin dağındadır, get, götür. Aydın, olmaz. Yaxşıdır, uşaqdır da niyə eləyirsən? Sən işinə rahat olmayı, mən ona öz oğlumuz kimi baxacaq. O sənin bir sözünü iki eləməyəcək. Bax, bax, bu xoşuma gəl. Ona baxdığın kimi arada mənə də baxarsan. Dən ver, dən ver. Çipa, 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 çipa. Dən ver, dən ver. Çipa, çipa, çipa. Çipa, çipa, çipa. Çip, of. Deyirəm, bəlkə uşağın adını Şiraslan qoyaq. Nə daz? Evi zopaka çöndərəsən. Başa düşmədim, indi mənim adıma görə deyirsən. Adım Maraldır, özün ilansan. Dolanmısan qardaşımın boynuna, ayrıla da bilmirsən. Əşi ona qalsa bu evdə oxatan kirpilər var. Hədi, bura uşağa ad qoymağa yığışmışıq da. Sizin bir-birimizə ad qoymamıza baxmağa gəlməmişik yaxı. Baya, həmə baxın, bəlkə bunun adını elə Tural qoyaq. Hə, Tural yaxşı addır. Amma yox, saxla. Hər 2-3 uşaqdan birinin adı Tural. O ad çoxdur. Yəni, başqa bir ad fikirləşək. Fikirləşək bir dənə. Deyirəm bəlkə, bu uşağın adını elə uşaq qoyay, hə? Onsu da öz adı ilə çağırmır ki, hamı deyir ki, Aşıq onu gətir, Aşıq bunu gətir, Aşıq onu gətir. Zamanı salam atılırdı. Bacı, bacı, mən səndən razıyam. Əbir dəqiqə deyə, hə? Soğulsan kimi özür, ortaya bir soğulsan. Bir mənə bax, görüm az. Kiməm mən? Az adam özərinə soğulsan deyər. Hədə özünü soğulacaq kimi soxdu gedirin. Sən də özünü soğulacaq kimi soxma demim də. Ay, düz deyir, hə? Saxla görüm. Nə olur, hə? Hələ mən danışacaqdım, mənə qabaqladı. Gəl otur bura, sənin işin olmasın. Ha? Axırda ya pasportçu oldu, bir ata kimi qeydiyyatdan keçərsən. Mənə burada sıx boğaz eləmişsin. Mən sən ağarmışam, nə olur, hə? Sadalayın bir-bir. Lazım deyil, aydın. Otur. Lazım deyil. Şiş olub mənə bu. Deyirəm, siz deyəsən, bu uşağa ad fikirləşə bilmirsiniz. Bəlkə internetdən tapay. İnternetdən? Yox, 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 interneti ələhvərə elədi, bir düzəməlli ad tapanmadıq oradan. Tapdım, tapdım, tapdım. Aa, gəl uşağın adını Messi qoyaq, Messi. Futbolçu adı kimi də, futbolçu. Ha, yox, yox, o boyda kişinin adını uşağa qoysaq, gələ bu uşaq futbolçu olam. O da alınmır axı. Niyə? Hər şey göz qabağındadır da. Yaxşı nəm, Messi nə də, Kasım itin adını gümüş qoyan kimi. Bəlkə evə gedək, hə? Bax, niyə ki, darıxırsan burada? Yox, Bax, darıxırsansa denən, ha? Darıxırsansa sən üçün burada bir qəşək atraksiyon düzəltdirib, ürəyim açılsın. Yəqin, ürəyin açılsın demək istədin. Yox da, bəs sən özün mənim ürəyimsən, axı ona görə öz ürəyimi dedim. Yox, ehtiyac yoxdur. Prost almazım, biraz üşüyürəm. Bəs üşüyürsənsə, bəs əynivə bir şey giyin, bir qalın giyin. Yox, lazım deyil. Gidək evə. Sən hələ almazı yaxşı tanımırsan, ha? Səndən ötürü bax, buraları bu həyət bacanı yandıraram ki, təki sən soyuq olmasın. Ay, toh!
Ama ben öyle gelir ki ondan sonra abuş da seni yandırır. Abuş, ne ya? Yaxşı, dur gedeyim. Dur. Gedeyim, ha, gedeyim. Üşüdüm. Tez. Almazım, gel. Bu de, bu. Ha, bir dakika anne. Bana bakın görün, ben başım sıfırı. Bu uşağın atası mende öyle. Öyle adı da özüm koyacağım. Eğer öz adın kimi bir ad tapıp koydunsa, çetin yaxşı ad olurum. Yok, o yaxşı addı. Ne addı? Cümşüt. Püh! Ne böyle fark oldu? Güya siz ne ad koyacaksınız ki? İmkan verirsen ki, bütün söhbətlere müdaxilə eləmisən. Çamış, bana dillenme. Bana dillenme, dilin karnında dursun. Eğer danışsan ha, senin alt dodağını, üst dodağına, üst dodağını, alt dodağına yorğan iğnesinde perçimleyeceğim. Belki kohumlardaki atlardan koyaq. Ya bunun kohumunda normal adam var ey. Bu saat kohumlarını sayacağım, oradan seçersen. Gel. Geldim. Size bir şad haberimiz var. He, bir dakika diyen görürüm. Serdar annem de bir burada. Sen ne haber? Sakit. Ne dedin sen? Sakit. Adı tapmışım. Uşağın adı olur Sakit. Çünkü seherden Sakit yatım. Sağ ol melek. Bak, bak. Baş budur, bak. Abış baş. Savad budur, bak. Gör ne bilir. Sağ ol. Bəs yaxşı sizin haberiniz neydi? Bizim de haberimiz odur ki... He. Nişanlanacağımız günü təyin eləmişik. Hala. Hala. Təbrik, təbrik. Sağ ol alıma. Gözün aydın ay zamanı. Bunlar indi ərinməz ərinməz nişanlı qalacaqları. Sizdəki həvəsdən istəyirəm. Mələk, ay mələk. Allah bax.